Bana öyle geldi ki düz eləyirlər. Bu pandemiyayla alakadar düz eləyirlər. Çünkü bu görünüş yolxanları sayı artıqdır. Ola bilsin ki bunun köməkliyi ola bilər. Artırmasalar daha güzel olur. Orada artırırlarsa deməli lazımdır ki artırırlar da. Burası yığı bu. Uzasınlar da laf yaxşı. Xəstəliklər azalar. Dövlətin qərarı nə tərdirsə elə də olmalıdır. Demək artırmaq məsləhət isə artırılmalıdır. Uzadılacaqsa deməli dövlətimiz elə tədbir görüb, elə məsləhət görüb. Biz də çalışacağıq əməl eləyək. Məncə ehtiyac yoxdur buna. Ona görə ki, yəqin ki, belə sərt karantin rejimi Azərbaycandan başqa məncə heç bir dövlətdə tətbiq olunmur. Dövlət necə məsləhət bilir elə olmalıdır. Çünki vətəndaşlarını qoruyur. Artırılmasa daha yaxşı olar, amma əgər xəstəlik varsa artırılmağı məsləhət. Biraz artırılsa mənə elə gəlir ki, təmiz yanı yığışılar da bu xəstəlik. Yəni dövlət başçımız nə qərar versə biz də ona tabi. Necə məsləhət görürlər, elə də eləyirlər. Biz nə deyə bilərik? Tək ki bu xəstəlik bizim başımızın üstündən çəkilsin. Biz də onu istəyir, başqa heç nə. Yəni necə məsləhətdir? Yəni bu qərargahın verdiyi qərar nə məsləhətdirsə, yəni onu da biz bir vətəndaş olaraq yerinə yetirməliyik.